Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən dövriyyəsi qanunla qadağan olunan psixotrop tərkibli dərmanların satışı ilə məşğul olan qadın və kişi saxlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Xətai rayon ərazisindəki apteklərin birində əczaçı işləyən Abşeron rayon sakini Mahir Salmanov və Bakı şəhər sakini Vüsalə Məmmədova 9 ədəd tramadol və 5 ədəd prebagalin həblərini satarkən saxlanıblar. Aptekə baxış zamanı satışına məhdudiyyət qoyulmuş 2380 ədəd dərman aşkar edilərək götürülüb. Nə əldə etdiniz siz incə orada? Tramadol 50-lik və nə? 650. Prigabalin 150. Siz nə əldə etdiniz? Salam əleyküm. Biz daxili işlər nazirinin əməkdaşlarıyıq. Baş narkotiklərlə mübarizə edərkən. Buyurun, cənab vəzifənizlə tanış olun. Sizin deməli indicə 2 dənə vətəndaşa burada güclü ağrı təsirli dərmanlar satmışsınız. Dərman preparatları satmışsınız. Adınız, familiyanız? Salam əleyküm. Siz kimsiniz? Sağ olun. Adınız, familiyanız? Məmmədova Vüsalə. Bu aşkar olunmuş indicə vətəndaşlara verdiyiniz dərmanlar harda yerləşir sizdə? Güclü ağrı kəsicilər. Çıxardın zəhmət olmasa korobkanı. Çıxardın, çıxardın, gəl. Burada nə var? Faktla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.